Kütləvi informasiya vasitələrinin inkişafına Dövlət Dəstəyi Fondunun icraçı direktoru Vüqar Səfərli və Portos MMC-nin direktoru Nadir Məmmədovun əmlaklarına həbs qoyulub. Bu barədə Azərbaycan Respublikası Hesablama Palatasının 2020-ci ildə fəaliyyəti haqqında hesabatında qeyd olunub. Vüqar Səfərli mətbuat işçilərinin mənzil məişət şəraitinin yaxşılaşdırılması və yaşayış evlərinin tikintisi ilə bağlı qanunsuzluqlara yol verib. 2013-2019-cu illər ərzində dövlət tərəfindən kifti ayrılmış vəsaiti layihə və smeta sənədlərində iş həcmini əsassız şişirdi. O, işlərin və materialların dəyərinin müəyyən edilmiş qiymətlərdən artıq göstərilməklə Portos MMC-nin bank hesablarına köçürülməsini təmin edib. Keçmiş Milli Təhlükəsizlik Nazirliyinin sərəncamında olan iki generalı, Nazirliyin İstintaq Baş İdarəsinin keçmiş rəisi Mövlan Şəxəliyev və Hərbi Əks-Kəşfiyyat Baş İdarəsinin keçmiş rəhbəri Nizami Şirinov məsuliyyətə cəlb olunub. Mövlan Şəxəliyevin idarə rəisi vəzifəsində işlədiyi dövrdə tabeliyində olan şəxslərlə birlikdə 9 cinayət işi üzrə sübutları saxtalaşdırdığı müəyyən edilib. Nizami Şirinovun isə müxtəlif şəxslərdən xidmət yerini dəyişdirmək müqabilində külli miqdarda rüşvət almasına, ayrı-ayrı şəxslərin külli miqdarda əmlakını və pul vəsaitlərini hədə-qorxu ilə tələb edərək ələ keçirməsinə, abilə vəzifə səlahiyyətlərindən sui-istifadə etməsinə əsaslı şübhələr müəyyən edilib. Həm Şəxəliyev, həm də Şirinov keçmiş Milli Təhlükəsizlik Naziri Eldar Mahmudova yaxın şəxslər sayılır. 2015-ci ilin oktyabrında Mahmudovun nazir postundan uzaqlaşdırılmasından nazirliyin 20-yə qədər vəzifəlisinin, o cümlədən 5 generalın həbsindən sonra Mövlan Şəxəliyev və Nizami Şirinov da vəzifədən çıxarılıb. Həftə ərzində Azərbaycan və Türkiyə ordularının əməliyyat taktiki təlimlər keçirilib. Müdafiə Nazirliyindən verilən məlumata əsasən birgə təlimlərdə Azərbaycan və Türkiyə ordularının əməliyyat bölmələrinin qarşılıqlı fəaliyyəti təkmilləşdirilib. Təlimlərdə bölmə komandirlərinin hərbi qərar qəbul etmə, təşəbbüs göstərmə və idarə etmə bacarıqlarının inkişaf etdirildiyi qeyd olunub. 2 gün davam edən təlimlər Azərbaycan ordusunun hərbi birliklərinin cavabdehlik zonalarının müxtəlif istiqamətlərində yerləşən ümumqoşun poligonlarında keçirilib. Böyük Britaniya kraliçası 2. Yelizavetanın əri şəhzadə Filip 99 yaşında vəfat edib. Son günlərdə şəhzadənin xəstəxanaya yerləşdirildiyi və müalicə aldığı bildirilirdi. Edinburg hersoqu olan şəhzadənin vəfatı ilə əlaqədar Böyük Britaniyada rəsmi matəm elan olunub. Ukrayna prezidenti Volodimir Zelenski Türkiyəyə işgüzar səfər edib. Səfər çərçivəsində dövlət başçısı Türkiyə prezidenti Rəcəb Tayyip Ərdoğanla görüşərək regiondakı vəziyyət, ikitərəfli münasibətlərin inkişafı barədə müzakirələr aparıb. Görüş əsnasında hər iki ölkə prezidentlərinin iştirakı ilə Türkiyə-Ukrayna Yüksək Səviyyəli Strateji Əməkdaşlıq Şurasının 9-cu iclasının keçirilməsi və ikitərəfli əməkdaşlığa dair bir sıra sənədlərin imzalanması nəzərdə tutulur.